Abbasxan, dünən bağçanı öldürdün. Dünən toxundun ruhuma qışla. Yazımı apardın soyuq baxışla. Gülümsəyib köklərimi qopardın. Sevgini iki yerə ayırdın. İndi susqunluqla əyləşmişəm. Ümid yerinə yuxuda ağlamışam. Oxunmamış nəğmələr verdim sənə. Kölgəmdən gələn həqiqətlərlə. Onları kiçik saydın, heç etdin. Divara çırpıb yerlərə səpdin. Pıçıltılar qaldı soyuq torpaqda, səssiz qapının arxasında. Sinəmin səsi dayandı, duydunmu? Bəlkə də hər şeyi buraxdın, unutdunmu? Sənin üçün adlandırdığım ulduzlar batdı. Sənin üçün adlandırdığım ulduzlar batdı. Səma indi səssiz qışqırıqla çatdı. Damarlarda hələ də sən varsan. Qəlbimi kömrə çevirdin insan. Əbədi dedin, alov kimi danışdın. Amma yad bir adla öpdün danışdın. Yaraya tikanla tikiş vurdun. Mən qan içində ikən gülürdün. Göz yaşların boşuna değildi. Yalanların beynimə yazdı əbədilikdə. Yalanlarını beynimə yazdı əbədilikdə. Əllərim duaları unutdu. Xəyallarım havada boğuldu. Xatirəm bir ruh kimi gəzir indi. Ən çox sevən dodaqlar incidir sanki. Nə üçün nəfəs almıram soruşsan əgər, çünki sən canıma çıxmağı öyrətdin bəlkə də. Əgər bir ağrını bilmək istəyirsənsə, izlərini izlə yağışım içində. Bağçam öldü, quşlar səssizdir. İsti nəfəsim indi zəhərli, tikanlıdır. Mən indi küləm, sən isə çaxan qığılcım. Qaranlıqda məni tərk edən alçaq bir yalqızsan. Səsləndirdi Yaqub Mustafayev.